Hitler faşizmi üzerinde qələbə çaldıq. Ha. Ama təəssüf eləyirəm ki, faşizm hələ ölməyib. Biz Hitler faşizmini üzerinde qələbə çaldıq. Ama ermeni faşizmi hələ ölməyib. Bax, bugün Ermənistanda faşizmin bütün təzahür formaları özünü göstərir. Milli ayrı seçkilik. Bugün Ermənistan mono dövlətdir. Bunlar başqa millətləri sevməzlər. Ancaq özlərini sevirlər. Yəni, bunlarda uşaq anadan olanda başqa millətlərə nifrət ruhunda tərbiyə edirlər. Bunu bütün dünya bilir. Bunlarda dini ayrı seçkilik. Bunlar hesab edirlər ki, bunların Qriqoryan kilsəsi da özel bir kilsədir. Başqa xristiyan dinləri, müsəlman dinləri bunların yanında yalan. Özə bunların kilsəsi nəyi təbliğ eləyir? Terörizmi. Terörizmi, din terörizm təbliğ eləyir. Din başqa insanlara nifrət təbliğ eləyir. Variyallıq budur. Faşizm budur. Yəni erməni faşizmi, sarkisyan faşizmi hələ durur Ermənistanda. Mən həmişə demişəm, yenə deyirəm, bizim erməni xalqı ilə problemimiz yoxdur. Biz əsrlər boyu yaşamışıq, yaşayacağıq da bir yerdə. Amma bizim problemimiz erməni faşizmi iləndir, Ermənistanda olan terrorlandır, erməni faşizminin başında duran sarkisyanlarlandır. Və inşallah o gündə gələcək və tezliklə biz o faşizmin üzərində də qələbə qazanacaq. İnşallah deyək, tez bir zamanda yenə deyirik ki, işğal olmuş torpaqlarımız tez bir zamanda özümüzə qayıdacaq. Doğrudan da Qarabağ torpağı Azərbaycan mədəniyyətinə, incəsənətinə nə qədər böyük belə deyək də, daha şəxsiyyətlərlə töhfələr verib. Amma bugün Qarabağ bizimlə olmasa da, amma o incəsənət, o sənət davam eləyir, yetişir. Yəni o torpaqda vaxtla boy atmış, böyümüş insanlar bugün öz sənətləri ilə o torpağı unutmağa qoymurlar. Biz yavaş-yavaş proqramımızın axır dəqiqələrinə yaxınlaşırıq. Mən istəyirəm, burada bir düzəliş eləmək istəyirəm. Mənə düzgün qəbul eləyin. Hələlik Qarabağ bizim olmasa da, o fikirləm, Qarabağ həmişə bizim olub və həmişə bizim olacaq. Və bizim gənc nəsildə bu ruhda tərbiyə olunmalıdır. Sadəcə olaraq müvəqqəti hələ müharibə dayanmayıb. Müharibənin hələ birinci etabı başlayacaq mərhələsi. Yəni demək ki, Qarabağ həmişə Azərbaycan olub, həmişə də Azərbaycan olacaq inşallah. Və insanlara, balacalara, böyük, nə bilim, gənc nəsilə təbliğat da bu istiqamətdə yerməlidir. Bilsinlər ki, bax bunun tarixini bilməlidirlər ki, ermənilər dağılıb Qarabağa, yalnızca gəlmələrinin güzəlliyi ilə bağlı abidə uzatmışdılar. 1988-ci ildə hadisələr başlayanda 150-ni götürdülər. Yoxsa sən əgər köhlü xalqsansa, yerli xalqsansa, bunu niyə götürürsən? Bunu hamı da bilir ki, bunu bütün dünya da bilir ki, Rus-İran və Rus-Türkiyə müharibələri vaxtı bundan Türkiyədən, İrandan və Rusiyadan Dağlıq Qarabağa ermənilər köçürüldü. 150 il bundan əvvəl. Və onlar da gəlmələri münasibətilə heykəl qoydular. Bunu bütün dünya bilir. Foto arxivlər var, video arxivlər var. Yəni bu heykəli yığışdırmaqla deyil. Ermənilər də gözəl bilirlər ki, onlar bu işğal müvəqqəti bir haldır. Onlar orada qala bilməzlər, mümkün olan şey də deyil. Və orada rədd olub gedəcəklər. Amma nə qədər bu tez olsa, onların özü üçün də yaxşıdır. Çünki Ermənistan bugün səfalət içində yaşayır. Onların özü üçün də bu lazımdır ki, bu müharibəyə son qoysun. Gerçək olan budur. Səhvət Hanım, çox sağ olun. Biz bugün Ulu Öndərimizin ömrünün 92-ci baharını qeyd elədik. Onun ictimai siyasi fəaliyyətindən, bir insan kimi, bir şəxsiyyət kimi mənəvi keyfiyyətlərindən söhbət açdıq. Amma əlbəttə, yekun olaraq yenə sizin fikirlərinizlə gəlin, bitirək. Yekun olaraq, əlbəttə, mən bir daha sizə öz təşəkkürümü bildirirəm. Bəli, çox sağ olun. Sağda günə gəlməzdir. Hörmətli musiqiçilərimizə mən öz təşəkkürümü bildirmək istəyirəm. Və əlbəttə, nə demək olar? Əvvələ, Ulu Öndərimizin ruhu şad olsun deyirəm. Biz onu hər gün, hər dəqiqə yad edirik. O bizim qəlbimizdədir. Həqiqətən bu belə olmalıdır. Çünki bu elə bir bilirsiniz, dövlət qoyub gedib bizə ki, bu bir əmanətdir də. Əmanətdir. Onu qorumaq hər bir kəsin borcudur. Hər bir kəsin cinsindən, nə bilim, təriqətindən asılı hər bir Azərbaycan vətəndaşının borcudur. Və biz də çalışmalıyıq ki, Ulu Öndərimizin hər bir Azərbaycan vətəndaşı çalışmalıdır ki, öz sahəsində bu dövlət quruculuğunu biraz da möhkəmləndirsin. Əsas budur. Əsas bunu götürməliyik. Qoy ədəbiyyatçı ədəbiyyat sahəsində yaxşı əsər yazsın. Bu da dövlət quruculuğuna bir töhfədir. Qoy musiqiçi yaxşı ifa eləsin, yaxşı əsər yazsın. Bu da töhfədir. Qoy bəstəkar yaxşı bir mahnı yazsın. Bax, bütün bunlar hamısı dövlət quruculuğunun qollarıdır. Yəni mən həmişə deyirəm ki, Azərbaycan bax böyük bir qaladır. Bu qalanın üzərinə, hər divarına, hər bir Azərbaycan vətəndaşı öz sahəsində bir çərpiş qoysa, bu qala böyüyəcək, yuxarı qalxacaq. Qalxanda da hər yerdən o qala görünəcək. Bəli. Dövlətin gücü artır axı. Ona görə də bugünkü vəziyyətdə biz yalnız güclü olmalıyıq. Güclü olan, bugün dünyada prinsip belədir. Güclü olan haqdır. Gücün yoxdursa, sənə salam verməyəcəklər. Güclü olan qalib. Bugün beynəlxalq hüquq güc hüququdur. Təəssüf ki, bu belədir. Ona görə də biz istəyiriksə ki, bizə salam versinlər, bizə hörmət eləsinlər. Bax, bugünkü kimi güclü Azərbaycanı daha da gücləndirməliyik. Bugün artıq Azərbaycana hörmət eləyirlər, Azərbaycanla hesablaşırlar. Bax, bu yaxınlarda
deməli, böyük bir yadınızdadır, humanitar forum keçirildi. Təsəvvür edin, 70-ə yaxın ölkə deməli, prezidenti və başnazir gəlmişdi. Bu, Azərbaycanın həyatında birinci dəfə olan hadisə ki, bu qədər deməli, keçmiş dövlət başları, başnazirlər, eyni zamanda hal-hazırda fəaliyyətdə olan prezidentlər gəlmişdi. Bu nədir? Bu, dövlətin gücünün göstəricisidir. Evet. Azərbaycanın nüfuzunun göstəricisidir. Bəli. Bax, arzu eləyək ki, Azərbaycan həmişə belə olsun. Hər birimizin fəaliyyətindən keçir qələbəyə gedən yol. Çox sağ olun, Ziyafət müəllim. Çox sağ olun bu maraqlı ünsiyyət üçün. Çox sağ olun bu maraqlı, dəyərli, ibrətamiz fikirlərə görə. Minnətdarıq sizə. Təşəkkür edirik Gülarə Əliyevadan Ulduz İnstrumental Ansamblı. Daryl müəllim, çox sağ olun. Respublikamızın xalq artisti Samir Cəfərov. Yenə sizi, Respublikamızın xalq artisti dinləyəcəyik sizi. Hər yanda bağıl açılır. Azərbaycanım, yurdum yuvam məskənim sən Azərbaycanım.
vətənim sən Azərbaycanım. Çox var olun. Bəli, əziz tamaşaçılar, əziz dinləyicilərimiz, əslində edilən söhbətlərin sonu bu fikirlə rəvac verir söyləmək ki, nə qədər müstəqil Azərbaycan var, nə qədər ki Azərbaycan xalqı var, ulu öndərimiz, görkəmli şəxsiyyət Heydər Əliyev ürəklərdə yaşayıb və yaşayacaqdır. O, Azərbaycanın özü qədər əbəd olan bir şəxsiyyətdir. Bəli, o indi yox, elə sağlığında da bizim üçün canlı əfsanə idi. Çünki onun bir daha vurğulayırıq bu fikri ki, onun qoyub getdiyi bu irs, bu ənənə həyatın bütün sahələrinə şamil etmək olar bu fikri. Bu gün də yaşayır və yaşayacaq. Bütün qələbələrimizin başlanğıcında Ulu Öndər Heydər Əliyev imzası var. Ruhun şad olsun Ulu Öndərimiz. Hər bir insan üçün onun milli mənsubiyyəti onun qurur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Götür dünyası dəzilərimiz. Biz oxuya-oxuya, öyrənə-öyrənə, görə-görə o dünyanı yaradırıq. Könül dünyamızı.